Sosial şəbəkələrdə onlayn narkotik satan və əldə olunan külli miqdarda pul vəsaitlərinin qeyri-legal yolla dövriyyəsinə nəzarət edən daha bir şəbəkə ifşa olunub. İnstagram üzərindən patı, şüşə adlanan metamfetamin və kola, kakos adlanan heroinin satışını təşkil edən Fərqaynə Nağıyev və onun həyat yoldaşı Adəm Nağıyev eləcə də dəstəyə daxil olan daha 18 nəfər saxlanılıb. Həmin şəxslərin yaşadıqları ünvanlardan kartların böyük bir qismi eləcə də narkotik vasitələrin ambar kimi saxlanıldığı mənzillərdən külli miqdarda heroin, metamfetamin, psixotrop tərkibli dərmanlar, elektron tərəzilər və digər maddi sübutlar aşkarlanıb. Faktlarla bağlı cinayət işi başlanılıb. Sosial şəbəkədə satılan narkotikin pulları mənim kartıma, tapdığım kartlara yüklənir. Sonra oradan çıxardırdım, aparıb verirdim bu deyən şəxslərə. Oradan da 1% məhv edilir. 2000 deyil, 3000 deyil, 4000 deyil.